Mən qələbə istəyirəm. İstəyirəm igidlərim sağ salamat evə dönsün. İstəyirəm kəndimizə qəhrəmanlar geri dönsün. İstəmirəm kəndimizə şəhid gəlsin. Uca boylum, sipər olum kürəyinə. İgid oğlum, təpər olum ürəyinə. Anan qurban, bacın qurban, özüm qurban, vətən deyən o qeyrətli ürəyinə. Qələbənin xəbərini gətir oğlum. Şad xəbəri analara yetir oğlum. Qələbə ilə bu döyüşü bitir oğlum. Gözəl qızlar yol gözləyir. Tez özü yetir oğlum. İstəyirəm ilçi gedim. İstəyirəm xonça qurum. İstəyirəm oğul toy nəvə görüm. Mən boyuna qurban olum. Şəhid adı müqəddəsdir, amma mən anayam. İstəyirəm cavanları bəy taxtında xoşbəxt görüm. Mən anayam, istəmirəm dağ çəkisin ürəklərə. İstəyirəm gəlin görüm, istəyirəm nəvə sevim, istəmirəm yetim qalmış bala görüm. İstəmirəm şəhid gəlsin kəndimizə. Mən fir düşman, sən toxunma çınar boyu gidimə. O Babəkin övladıdır, o əyilməz düşməninin heç birinə. Bir Allahın qoruduğun heç bir düşman yıxa bilməz. Haq yoldur bu yolunuz, qarşınızda dağ da belə dura bilməz. Tanrı olsun köməyiniz. Bax sizinlə bir dönür, anaların, bacıların, hamımız ürəyimiz. Dualarım sənin nədir, gid oğlum. Sən məhv elə düşməni, açıq olsun uğur yolun. Vətənin azadlığa yetir oğlum. Sağ salamat, qayıt geri. Qələbənin xəbərini analara yetir oğlum. İstəmirəm kəndimizə şəhid gəlsin. İstəyirəm kəndimizə sevinç dönsün. İstəyirəm kəndimizə gəlin gəlsin. İstəyirəm vağzalı ilə kəndimizə.